Salam, Qənimət bəy, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Gerçəkdən də təkcə bizim yox, dünyanın diqqəti bugün Qazaxıstandadır. Çox dramatik, faciəli hadisələr baş verir. Xüsusilə bugün, hazır ki, Prezident Tokayev televiziyaya müraciətində hüquq mühafizə orqanlarına, hətta orduya belə xalqa qarşı, indi onların təbirincə silahlı terrorçu adlandırırlar, o insanlara qarşı, etirazçılara qarşı xəbərdarlıq etmədən atəş açmaq göstərişi verildi. Qazaxıstanda hal-hazırda demək olar ki, tam gücü ilə bir vətəndaş müharibəsi gedir. Eyni zamanda Qazaxıstana artıq xarici qüvvələr də daxil olub. Amma biz ardıcıllıqla izah edək orada nə baş verdiyini. Əvvəlcə ondan başlayaq ki, Qazaxıstanda ilin ilk günlərində qiymət artımına görə sadə insanların etiraz aksiyası baş verdi. Yəni söhbət orada maşınların çoxunun istifadə elədiyi maye qazın qiymətinin artırılmasından gedirdi. O qiymət birdən-birə iki dəfədən artıq artmışdı və sürücülər əvvəlcə təşəbbüs elədilər. Bir neçə yüz sürücü yolu bağladı Qazaxıstanın qərb bölgəsində və sonra çox sürətlə bu etirazlar vilayət mərkəzlərinə və Almataya sıçradı. Və məlum oldu ki, 10 illər ərzində Qazaxıstanda toplanmış bütün o negativ enerji, narazılıqların hamısı sanki bir bəhanəyə bəndiymiş ki, birdən-birə bu sosial partlayış bütün ölkəni əhatə elədi. Və hətta açığı müşahidəçilər üçün çox təəccüblü oldu ki, bu sosial partlayış bütün Qazaxıstanı əhatə elədi. Yəni, hər zaman belə güman olunurdu ki, Qazaxıstanda nə zamansa hansısa bir etirazlar olacaqsa, bu Qazaxların daha çox birlikdə yaşadığı cənub bölgələrində ola bilər, Almatada ola bilər. Amma Rus və Rus dilli əhalinin xeyli geniş yayıldığı şimal vilayətlərində, bir sıra qərb və mərkəzi vilayətlərdə də belə etirazların olacağı gözlənilmirdi. Amma bir daha vurğuluyuram ki, demək olar ki, bütövrüşdə əgər siz xəritəyə baxsanız, Qazaxıstan bəzi xırda istisnalarla tam olaraq bu kütləvi etirazlarla əhatə olundu. Bu nəyin göstəricisidir? Bu onun göstəricisidir ki, bu problemlər ümumi problemlərdir. İnsanlar doğrudan da narazıymışlar, dəyişiklik istəyirlərmiş və bu kütləvi etirazın qiymət artımına görə kütləvi etirazın başlanması bütövrüşdə ölkəni əhatə elədi. Ona görə də biz burada birincisi unutmamalıyıq ki, ilk başda Qazaxıstandakı hadisələr məhz sosial partlayış olaraq meydana çıxıb. Sosial partlayış müxtəlif üsullarla meydana çıxır. Bilirsiniz, məsələn, hamının yaxşı xatırladığı Ərəb Baharı Tunisdə bir göyərti satanın özünü yandırması ilə başlamışdı. Misirdə bir Facebook səhifəsinin təşkil etdiyi tədbirlə, aksiya ilə başlamışdı. Bir sıra başqa ölkələrdə tamamilə başqa dəsti xəttlər olmuşdu. O cümlədən Suriyada, Liviyada, başqa səbəblərdən bu partlayış başlamışdı. Məsələn, Ukraynada o böyük etirazlar Ukrayna Avropa Birliyi ilə assosiasiya sazişini imzalamadığı üçün başlamışdı. Yəni, görürsünüzmü, səbəblər çox müxtəlifdir. Amma hamısında əsl səbəb, daha doğrusu bəhanələr müxtəlifdir. Əsl səbəb isə hamısında demək olar ki, eynidir. Nədən gedir söhbət? Uzun illər ərzində avtoritarizmin olduğu cəmiyyətdə ədalətsizliklər yığılıb qalır. Müstəqil məhkəmələr yox, hüquq yox, haqsızlıq, təbəqələşmə, bir qrup həddindən artıq çox zəngin, sadə insanlar isə çox zaman yoxsul yaşayırlar. Və avtoritarizmin, diktaturaların, tiranların bütün xalqlara gətirdiyi aşağı-yuxarı bax bu idarə etmədir. Ola bilsin ki, həyat səviyyəsi biraz fərqli ola bilər. Məsələn, indi Azərbaycanda çox geniş yayılmış fikirdir və əsassız da deyil bu fikir. Qazaxıstanda xeyli dərəcədə həyat səviyyəsi yaxşı idi. Məsələn, Azərbaycandan da yuxarı idi, Orta Asiyadan da yuxarı idi. Xeyli dərəcədə iqtisadi azadlıqlar da var idi. Amma Qazaxıstanın sərvətinin müqabilində, Qazaxıstanda xalqdan oğurlanan milyardların, 10 milyardların, 100 milyardların müqabilində İnsanların aldıqları qəpik quruş idi.
Ona görə də bax o təbəqələşmə, insanların özünü istismar olunduğunu düşünmələri, öz haqqını heç yerdə tapa bilməmələri, uzun illər ərzində seçib seçilmək hüququndan məhrum edilmələri, danışmaq, etiraz etmək imkanlarında olmamaları, klanlar tərəfindən idarə edilmələri, həmin o idarə edən, rəhbərlik edən klanların azğın həyat tərzi, onların harın həyat tərzi, onların bütün dünyanın hər yerində olan offshore-lardakı milyardları nə qədər oxşuyur görürsünüzmü? Danışdıqca ara bir biz bəlkə şaşacağıq, səhv salacağıq ki, söhbət Azərbaycandan mı gedir, yoxsa Qazaxıstandan mı gedir? Görürsünüzmü? Nə qədər oxşar vəziyyətlərdir. Və bütün bunların hamısı Qazaq xalqını yığmışdı boğaza. İndi məlum olur ki, insanlar sadəcə etiraz eləməyə fürsət tapa bilmirlərmiş. Necə etiraz eləsinlər? Sərbəst toplaşma azadlığı yox, müxalifət partiyaları yox, azad mətbuat yox, seçki keçirilmir. Danışıb etiraz eləyənlər şərlənib həbs olur, siyasi məhbus həyatı yaşayır. Dünyanın hər yerindən onları tapırlar, cəzalandırırlar. Dövlətin gücünü bu kimi şeylərə sərf eləyiblər. Bax, belə bir vəziyyətdə 10 illər ərzində Nursultan Nazarbayevin 30 ildən artıq davam etmiş avtoritar idarə etməsi zamanı yığılmış bütün o narazılıqların hamısı bir fürsət tapıb püskürdü və bütün Qazaxıstanı əhatə elədi. Düzdür, indi hadisələrin episentri Almatadır. Almata Qazaxıstanın ən böyük şəhəridir, əvvəlki paytaxtı, həm də milli şəhər. O barədə indi biz danışacağıq. Ona görə hal-hazırda proseslərin mərkəzi Almataya cəmlənib. Amma biz, deməli, Qazaxıstanda nə baş verir sualını verərkən, onun cavabını verərkən unutmamalıyıq ki, bu proses qısa bir müddətdə bütün Qazaxıstanı əhatə elədi, onlarla vilayət mərkəzini, şəhərləri əhatə elədi və hər yerdə əsas səbəb həmin bu ədalətsizliyə, hüquqsuzluğa, haqsızlığa, harınlığa etiraz idi. Qazaq xalqını küçələrə çıxaran bu idi. Və çox təəssüf ki, bütün başqa avtoritar rejimlərdə olduğu kimi, normal müxalifətə vaxtında imkan verilmədiyinə görə, həmin bu etirazlar sistemli şəkildə müxalifət tərəfindən başlanıb və idarə olunmadı. Və idarə olunmaz vəziyyət yarandı. Bəs bunu biz zaman-zaman danışırıq. Baxın, biz yəqin ki, bu axşam çox tez-tez Azərbaycanla Qazaxıstanın arasında paralellər görəcəyik. Vaxtaşırı biz dəyişəcəyik yəqin söhbətlər ki, biraz Qazaxıstandan, biraz Azərbaycandan danışaq, vəziyyəti başa düşməkdən ötürüm. Biz də bunu zaman-zaman Azərbaycanda deyirik. Legal, legitim, hüquqi, etiraz imkanı olmalıdır insanların. Bunu müxalifət təşkil etməlidir. Heç bir müqavimət olmadan, heç bir zorakılıq olmadan insanlar sərbəst şəkildə toplanıb nələrəsə etiraz eləyə bilməlidirlər. Bu fundamental hüquqdur. Biz zaman-zaman bunu Azərbaycanda deyirik ki, əgər bu hüquq təmin olunmasa, o zaman günün birində o partlayışdan burada da baş verə bilər. Yaxşı, bizdən qabaqda olan, bizdən daha yaxşı idarə olan, daha zəngin olan, daha qabaqcıl olan ölkələr, xalqlar necə gəlib çıxıblar həmin o inkişafa? Onlar bizdən az mı bilirlər? Onlar da seçərlər özlərinə bir ümummilli lider, sonra onun layiqli davamçısı. Onlar da yumruqlarını vurarlar stola, hamını məcbur edərlər ki, sussunlar, danışanların dilini kəssinlər, həbs eləsinlər, şərləsinlər. Bəşəriyyət o təcrübəni keçib qurtarıb. Biz ən geridə qalmış, çox təəssüf ki, rejimlərin birində yaşayırıq. Ona görə də hələ də bizim üzərimizdə bu təcrübə davam edir. O xalqlar hamısı təcrübədən görüblər ki, sərbəst toplaşma azadlığı olmayanda xalqlar partlayır. Sosial partlayış idarə olunmur. Zorakılıqla müşayiət olunur. Düzdür, indi Qazaxıstanda həmin o etirazları təşkil edənlər, etirazlara dəstək verən müxalif qüvvələr, vətəndaş cəmiyyəti nümayəndələri iddia edirlər ki, ümumiyyətlə o mağazaların yarılması, bankların yarılması, orada baş verən o pozuntular naməlum qruplar tərəfindən təşkil olunur və onlar iddia edirlər ki, hətta dövlətin hansısa xüsusi xidmət orqanları da bunu edənlər. İstisna eləmək olmaz. Biz özümüz Azərbaycanda neçə dəfə kütləvi aksiyalar zamanı belə təxribatlarla, əlbəttə miqyas bizdə fərqli olub, amma biz rastlaşmışıq belə təxribatlarla. Müxalifət aksiya keçirən kimi həmin o xüsusi xidmət orqanları güya dövlətə xidmət edirlər, belə də dövlətə xidmət eləmək olar. Amma özləri gedib haradasa dağıntı yaradırlar. Ən sonuncu dəfə xatırlayıram ki,
2011-ci ildə şəhərin mərkəzində keçirilən bizim aprel ayında aksiyalar zamanı gedib oradakı mağazaların vitrinlərini sındırmışdılar. Sonra 17 nəfər Xalq Cəbhəsi və Müsavat Partiyasının fəalı həbs olundu həmin o sındırılmış vitrinlərə görə. Ondan əvvəl oktyabr hadisəsində olmuşdu 2003-cü ildə. Bizim sonuncu mitingimiz, hansı ki biz məcbur olduq təxirə salmağa, 19 oktyabr 2019-cu il mitingindən sonra 2 noyabrda xatirinizdə varsa biz miting təyin etmişdik. O zaman biz çox dəqiq məlumatlar aldıq ki, həmin mitingdə böyük təxribat olacaq, hətta ölüm hadisəsi olacaqdı və biz məcbur olduq o mitingi təxirə saldıq. Baxın, necə də bunların xətləri, dəsti xətləri oxşardı. Deməli, indi orada iddia olunur ki, həmin o qanunsuz hərəkətlər də hansısa xüsusi xidmət orqanının işidir. Amma mən istisna eləmirəm ki, heç xüsusi xidmət orqanı olmasın. Sosial partlayışı kim nizamlaya bilir ki? Hər cür insanlar var cəmiyyətdə. Oradakı qaydasızlıq yaranır, oradakı artıq hüquq mühafizə orqanları öz başını qorumaqla məşğul olur. Əlbəttə ki, cinayətkar, oğru, quldur nə işlə məşğul olacaq? Oğurlamaqla, quldurluq etməklə, soyğunçuluq etməklə məşğul olacaq. Ona görə biz deyirik ki, sosial partlayışdan ölkəni qorumaq lazımdır. Qayıdıram Qazaxıstana. Beləliklə, hadisə birbaşa sosial partlayış idi. Hər hansı xarici müdaxilədən söhbət getmirdi. Hər hansı terrorçu qruplardan söhbət getmirdi. Hərəkatın əsas hərəkət verici qüvvəsi böyük müəssisələrdə çalışan fəhlələr idi. Yeri gəlmişkən, Qazaxıstanın bizdən bir önəmli fərqi. Orada böyük müəssisələr var və böyük kollektivlər var. O kollektivlər demək olar ki, bu etiraz hərəkatının əsas avangardını təşkil edirlər. Və sonra məlum oldu ki, bu sosial partlayışın qarşısında dövlət orqanları çox zəifdirlər. Və belə də olmalıdır. Başqa cür ola bilməz. Nəyə görə? Çünki korrupsiyoner hakimiyyətlərdə, ailə hakimiyyətlərində, bir nəfərin hakimiyyətlərində, oğruların hakimiyyətində dövlət orqanlarındakı vəzifəli şəxslərin də bir məqsədi olur. Daha çox oğurlamaq. Əgər oğurlamaq, nəfs, maraq, əsas mənfəət güdülürsə, heç bir ideya yoxdursa, idealist yanaşma yoxdursa, xalqa xidmət marağı yoxdursa, insanlar nəyə sədaqətli olacaq ki? Onlar özlərini qorumaq, həmin o vəzifəli şəxslər, o cümlədən hüquq mühafizə orqanlarının əməkdaşları, onlar özlərini qorumaq və daha çox oğurlamaq haqqında düşünürlər. Nəyə görə özlərini riskə atsınlar ki? Görəndə ki, qarşılarına böyük qüvvə çıxır, qaçdılar, dağıldılar və dövlət faktiki iflas etdi. Hüquq mühafizə orqanları, baxın, Qazaxıstan gücsüz dövlət deyil. MDB məkanında ikinci böyük ordu Qazaxıstanın ordusu. Hüquq mühafizə orqanlarda çox geniş, avtoritar rejim şəraitində 100 minlərlə insan cəlb olunmuşdu. Zəngin dövlətdir, kasıbdır deyə bilməzsiniz. Amma necə oldu bir göz qırpımında bütün bu hüquq mühafizə orqanları, hətta ordu belə domino effekti ilə dağıldı. Ölkənin prezidenti məcbur olub Rusiyadan kömək istədi. Nəyə görə oldu bu? Çünki, dediyim kimi, dövlətə xidmət və qanunun aliyyə prinsipləri yox idi. O insanlar gəlmişlər hüquq mühafizə orqanlarına ki, pagonun kölgəsində talasınlar, rüşvət alsınlar, daha yaxşı yaşasınlar. Onların məqsədi deyildi xalqa xidmət eləmək və onlar xalqa xidmət eləyib də o rejimin əməkdaşı olmaq mümkün deyildi. Yəni, orada elə vəziyyət yaranmışdı ki, sən əgər öz marağını güdürsənsə, o zaman maraq tələb edirdi ki, həmin o hüquq mühafizə orqanlarının əməkdaşları qaçsınlar, canlarını qurtarsınlar. Dəyərlərdən söhbət gedirsə, sən çoxdan istefa verməliydin. Nəyə görə oğrulardan ötürü canını sən bəlaya salmalıydın və ona görə də salmadılar özlərini, canlarını bəlaya. İndi artıq toparlanıblar və yenidən başlayıblar, etirazçılara qarşı güllə atırlar, demək olar ki, qırğın törədirlər. Necə oldu toparlandılar? Çünki Tokayev onlara dedi ki, onsuz da mən Rusiyaya müraciət eləmişəm, Rusiyanın hesabına oturacam burada. Necə ki, vaxtı ilə Vəzrov dəvət eləmişdi Rus ordusunu. Deməli, deyir ki, mən onsuz oturacam burada və kimlər xəyanət edib onları cəzalandıracam, kimlər vuruşmayıb onları cəzalandıracam. İndi onlar qorxuya düşüblər, başlayıblar vuruşmağa indi. Və bir sıra hüquq mühafizə orqanlarının rəhbərlərini də işdən çıxardıb artıq və digərlərdən narahat olublar və ona görə indi başlayıblar artıq xalqa atəş açırlar. Bir neçə gündür Almatada hadisələrin mərkəzində ciddi şəkildə atışma gedir. Bəli, etirazçılar da artıq silahlanıblar. Ən azı xeyli hissəsi silahlanıb. Hamı haqqında demək olmaz. Amma
silah mağazalarını ələ keçirdiblər, bəzi yerlərdə hərbi hissələrin silahlarını götürüblər, bəzi yerlərdə polisin silahını əlindən alıblar. Hər halda minlərlə insanda bugün etirazçıların sırasında silahlar var. Və artıq dinc mübarizə müstəvisindən məsələ çıxıb olub vətəndaş müharibəsi məsələsi. Görürsünüzmü? Nəfs insanları, dövlətləri gətirib hara çıxardır. Bəli, bugün isə artıq vətəndaş müharibəsi ilə də məsələ bitmir. İndi isə artıq işğal faktı var ortalıqda. Qazaxıstanın prezidenti öz hakimiyyətini qoruyub saxlamaqdan ötürü öz millətini sataraq, faktiki olaraq Rusiyaya müraciət etdi. Söhbət kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından gedir. Amma əlbəttə ki, orada Ermənistanın, Belarusun, Tacikistanın, Qırğızistanın, Qazaxıstanın özünün bacarmadığı bir işi bacarmaq imkanı yoxdur ki, söhbət ilk növbədə Rusiyadan gedir. Və Rusiya indi hal-hazırda sürətlə öz ordusunu yerləşdirib məhz Almatıya. Çünki hadisələrin mərkəzi Almatıda baş verir. Yer gəlmişəm, bu barədə biraz ətraflı danışım. Nəyə görə Almata? Və ümumiyyətlə, hərəkət verici qüvvəsi bu Qazaxıstan hadisələrinin kimdir? Əlbəttə ki, indi internet bağlanıb, Qazaxıstanda sistemli müxalifət də yoxdur. Hətta bu prosesə bir mənalı dəstək verən vətəndaş cəmiyyəti də fəaliyyət göstərə bilmir. Ona görə də dəqiq məlumatlar toplamaq da çətindir. Amma elə Rusiya mənbələrindən, Qərb mənbələrindən, əlimizə keçən bütün mənbələrdən məlumat toplayırıq və təqribən belə bir mənzərə yaranır. Mən topladığım məlumatları ümumiləşdirib sizinlə də paylaşmaq istəyirəm. Qazaxıstandakı etirazların əsas hərəkət verici qüvvəsi təqribən 20-40 yaş arası olan Qazax dilində danışan, ölkənin cənubunda və Almatanın ətrafında cəmləşmiş insanlardır. Almatanın ətrafında nəyə görə xüsusi vurğulayıram? Deməli, bölgələrdən, kəndlərdən çoxlu sayda insanlar daxili miqrant olaraq gəlib toplanıblar Almataya. Onların mərkəzdə yaşamaq imkanları yoxdur, kasıb əhalidirlər və qazaq dillidirlər. Onlar Almatanın ətraflarında böyük qəsəbələrdə toplaşıblar. Və indi ekspertlər hesab edirlər ki, həmin o qəsəbələrdəki, hansı ki, daxili miqrantlar, yəni bölgələrdən Almatıya iş üçün gəlmiş əsasən cavan kişilər toplanıblar, orada təqribən 1 milyondan artıq insandan söhbət gedir. Və onlar bu etirazların hərəkət verici qüvvəsidir. Çünki onlar çarə tapa bilmirlər. Ailələri pis vəziyyətdədir. Onlar çox ağır şərtlərlə əməklərini satmalı olurlar və onların gözünün qabağında ölkənin milyardları talan edilir. Bax, bu insanlar hərəkət verici qüvvəsidir həmin bu etirazların. Və bugün artıq Qazaxıstanın prezidenti elan eləyəndə ki, ordunu da artıq cəlb eləyir ki, həmin o, onun təbirincə terrorist hesab elədiyim adamlara qarşı heç bir xəbərdarlıq edilmədən atəş açılsın, öldürülsün bu adamlar, vurğuladı ki, onun təbirincə həmin o silahlı terroristlərin sayı 20 min nəfərin ətrafındadır. Siz təsəvvür edirsinizmi? Nə qədər birdən-birə böyük bir potensial çıxıb ortalığa. Aydın məsələdir ki, indi bu məsələyə də toxunum mən. Sizin sualınızda da vardı. Hər yerdə müzakirə olunur. Nə baş verir? Burada doğrudan mı bir xarici əlaqə var? Hansı terror təşkilatından söhbət gedir? Qətiyyən, heç bir terror təşkilatından söhbət getmir. Günü bugünə qədər Qazaxıstanın rəhbərliyi, xüsusi xidmət orqanları hər hansı bir terror təşkilatının fəaliyyətini orada görə bilmirlər. Yoxdur belə bir məsələ. Xalq özüdür, sadəcə indi iş işə qarışıb. Əvvəl sosial partlayış idi, döndü vətəndaş müharibəsinə, indi də bir işğala dönüşüb. Və ona görə də insanlar artıq silaha sarılıblar. Təsəvvür edirsiniz, bizim 20 yanvara bənzər bir vəziyyətdir. Amma 20 yanvarda bizim cəmaatımız silahsız idi. 20 yanvarda biz SSR-nin tərkibində idik. Hələ müstəqil dövlət deyildik. O hərəkat hələ müstəqillik hərəkatı idi. Amma indi təsəvvür edin ki, 30 ildir müstəqil olan bir ölkəyə xarici qüvvələr gəlir. Və o xarici qüvvələr faktiki Qazaxıstanı işğal etmək istəyir. Ona görə də bugün Qazaxıstanda mübarizə daha da sərtləşib. Daha da sərtləşib və açıq demək lazımdır ki, xeyli müddət keçəcək. Amma burada hansısa bir xarici əl, ən azı belə deyək də, indi bulanıq sudan hamı balıq tutmaq istəyir. Hamı faydalanmaq istəyər. Amma bu prosesin mayası Qazax xalqıdır. Özü də məhz milli, Qazax dilində danışan Qazax xalqıdır. Və bu adamlar demokrat istəyirlər. Gəlin baxaq görək bu adamlar nə istəyirlər.
Yeri gelmişken demeli bu özü çok büyük bir ciddi bir analiz imkanı verir bize. Bu adamlar bir fırsat tapıblar, taleplerini ifade edirler. Bu adamlar deyirler ki biz demokrat istiyoruz, azad seçki istiyoruz. İstiyoruz ki keçid hükümeti formalaşsın. Kimden ibaret? Müxalifət liderlerinden indi nə imkan varsa, olanı nədirsə və vətəndaş cəmiyyətinin fəallarından ibaret müvəqqəti bir hökumət formalaşsın, sonra demokratik seçki olsun. Demirlər şəriət qaydaları olsun. Demirlər ki, bizim hansısa bir məzhəb davamız var. Yoxdur belə söhbət. Yeri gəlmişkən bu yalancılar özləri özlərini ifşə elədilər. Hansı İslam terrorundan söhbət gedə bilər ki, indi hökumət qərar verib ki, spirtli içkilər satılmasın mağazalarda, Almatada, başqa yerdə. Çünki bu etirazçılar spirtli içkilərdən də istifadə edirlər. Bəs deyirdiniz İslam terrorçularıdır. Yoxdur. Hər hansı bir kənar faktor yoxdur. Sonra nə istəyirlər həmin bu etirazçılar? Etirazçılar deyirlər ki, Qazaxıstan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından və Avrasiya ittifaqından çıxmalıdır. Rusiyanın nəzarətindən çıxmalıdır. Tam müstəqil dövlət olmalıdır. Kırımı Ukraynanın ərazisi kimi tanımalıdır. Ukrayna ilə dərin əməkdaşlıq eləməlidir. Qazaxıstan dünyaya inteqrasiya eləməlidir. Bunu tələb edirlər. Görürsünüz mü? Necə sivil tələblərdən söhbət gedir. Hanı burada bəs terrorçu, hanı burada bəs məzhəb davası aparanlar, hanı burada bəs İslam dövləti, şəriət dövləti qurmaq istəyənlər yoxdurlar. Ona görə də yalan deyirlər. Xalqlarına böhtən atırlar. Bu şəkildə öz zəifliklərini örtbasdır eləmək istəyirlər və qanunsuzluqlarını örtbasdır eləmək istəyirlər. Mən sonda bu məsələnin sonunda iki qanunsuzluğa diqqət cəlb eləmək istəyirəm. Bir, Qazaxıstanın konstitusiyası ordudan daxildə istifadəni qadağan edir. Bir mənalı şəkildə ordu yalnız xarici müdaxiləyə qarşı vuruşmalıdır. İndi heç bir səlahiyyəti olmadan prezident həmin ordunu tətbiq eləyib ölkənin daxilindəki bu vətəndaş müharibəsinə. Açıq qanun pozuntusudur. İkincisi isə həmin o kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının, Rusiyanın liderliyi elədiyi təşkilatın Qazaxıstana gəlməsidir. O təşkilat üzv dövlətlərə xarici müdaxilə olan zaman onların müdafiəsinə gələ bilər. Hansı xarici müdaxilədən söhbət gedir Qazaxıstanda? Heç bir xarici müdaxilə yoxdur. Varsa, BMT nizamnaməsinə uyğun olaraq, xarici təcavüzə məruz qalan dövlət ilk növbədə BMT-yə xəbərdarlıq məktubu göndərməlidir ki, kim, haradan, necə mənə hücum eləyib. Dövlət isə dövlət, terror təşkilatıdırsa terror təşkilatı. Deməli sən ki, hansı xarici təcavüzə məruz qalmışam? Bunu deyə bilmirlər. Daxili faktordur. Qazaxıstanda baş verənlər daxili faktordur. Öz haqqını tələb eləyən millətin davasıdır. Çox təəssüf ki, hüquqlar, azadlıqlar, demokratik institutlar, vətəndaş cəmiyyəti, real müxalifət olmadığına görə indi artıq hüquq müstəfisindən çıxıb bu dava, zor müstəfisinə keçib. Bizim də zaman zaman çağırışlarımız hər zaman bunun yönündədir ki, biz öz ölkəmizdə heç zaman gərək imkan verməyək ki, nə zamansa burada da bir sosial partlayış olsun və o hüquq müstəfisindən, dinc müstəfidən çıxsın. Ən yaxşısı dinc müstəvidə problemlərin həllidir. Ən yaxşısı konstitusion müstəvidə problemlərin həllidir və biz bunları da hamısını nəzərə almalıyıq. Çox təəssüf ki, Qazaxıstanda hələ proseslər davam edəcək və yəqin ki, hələ bir müddət bizim də əsas müzakirə mövzumuz olmaqda davam edəcək.